Hörmətli sahibkarlar, Dövlət Gömrük Komitəsi xarici iqtisadi fəaliyyətinizlə bağlı sizə yeni elektron xidmətlərini təqdim edir. İdxal-ixrac əməliyyatlarınız haqqında arayışı gömrük orqanına gəlmədən almaq, sərhəd gömrük buraxılış məntəqələrindən sürətli keçmək, dövlət sərhədindən keçirəcəyiniz valyuta, mal və ya nəqliyyat vasitəsini bəyan edilməsinə vaxt itirməmək, gömrük rəsmiləşdirilməsi ilə bağlı sənədlərinizi gömrük orqanına gəlmədən təqdim etmək və Mərkəzi Gömrük Ekspertiza İdarəsinə elektron müraciət etmək üçün Dövlət Gömrük Komitəsinin internet səhifəsindəki elektron gömrük xidmətlərindən istifadə edin. Siz idxal və ya ixrac etdiyiniz malların kodlarını bilmirsiniz? Bunun üçün siz Mərkəzi Gömrük Ekspertiza İdarəsinə elektron ərizə ilə müraciət etməklə vaxtınıza qənaət etmiş olursunuz. Ərizə formasını müraciət etmənin qaydası başlığı altından yükləyə bilərsiniz. İkinci mərhələ olaraq rəy, məktub və şikayətləriniz başlığına keçid edirik və yeni müraciət menyusunu sıxırıq. Müraciət növünü seçdikdən sonra qısa məzmununu qeyd edirik. Daha sonra müraciətin ünvanlandığı gömrük orqanını seçirik. Sənədin surətini əlavə etdikdən sonra 4 simvollu kodu daxil edirik. Yaddaşa yaz düyməsini basırıq. Bununla da siz mallarınızın gömrük rəsmiləşdirilməsi prosesini sürətləndirmiş olursunuz.